insanlar o kadar sapık sevmişler. Sizde ne olacaklar? Çok bir məbləğdə ziyana düşürdük. Yaxşısansa səni kopyalayacaklar. Hamıya salam. Bugün satış sayfamız olan Cherry Keys'in 2 ili tamam olur və Cemre ilə görüşüb bunu qeyd eləməyə gedirik. Kafedə oturub tortumuzun hazır olmağını gözləyirdi. Çünki istədiyimiz tort bu cür idi və bizə hazırladıqlar tort bu cür idi. Və özünüz fərqi görürsünüz ki, nə qədər bərbad olub. Və mən tələb elədim ki, onu yenidən bərpa eləsinlər. Və nəhayət tortumuz gəldi. Cemlə, yaxşı deyil. Uşağı ki, sakarlanmışdı bu yerə salınan. Yox, Cemlə, keçən dəfə ki, kimi olmasın. Keçən dəfə olmuşdu ki. Əlin deydi, tort əsli. Tortumuzu indi bilmirik iki nəfəriyə, çünki tamamlıq təzdən deməyə gizləmədə olmasa kəsin falan. Onun görə də bunun biraz qırağına yeməyi düşünürük. Yey. Məncə də duraq. Bu tortumuz indi əlimizə bilmirik harada kəsək, harada yiyək. Yəni, biraz dadına baxdım, yaxşı deyən, onu da gördünüz də dadına baxdım. İndi hara gedirik? Ha, indi gedirik video çəkməyə. Mən çox relax paylaşırım. Mən YouTube-a video çəksəydim, bəlkə də eyni videonu rahat 10 dəfə, 20 dəfə çəkib silmişdim də yəni. Əş, bir dəfə çəkdim, psiyoya gedim. Yəni, ona görə dual alınır və ona görə daha çox sevilir məncə. Yəni, yaxınca çox sevilir. Sonra getdiyim, qeyd elədiyim videonu çəkməyə və indi o videonu izləyəcəksiniz. Salamlar. Mən plak getsin sonra. Salamlar. Bu video bizim Cherry Keys'imiz haqqındadır. 2 ili bugün tamam olur. Birinci outfitimizə baxın. Görünmür, amma altdan belə bir savaş gidiyemişəm. Məncə çox geçək gözləyik. Arkadaş başında. Bunlar hamısı Cherry aldandı. Çantam var. Mən də çantamı göstərim. Düzdür, paltarıma uyğun deyil, amma belə bir çanta var. Cherry aldandı. Sən də göstər. Mən də çanta biraz böyüydü, amma... Yəni, bunu tövsiyə edirəm. 2021-ci ildə Asan xidmətdə könüllüyüm. Sorğuda dururduq, amma Cemlə ilə tanışıq. Orada olsa networking yaranır, siz başqalarının danışırsınız. Mənə çalmıram, gedirlər. Cemlə, sizin hansı tortunuz tamam olur? Cemlə, sizin hansı tortunuz tamam olur? Sorğuda durandı, belə danışdıq falan. Sonra mən Cemlə edim ki, mən nəsə bir satış falan səhifəsi açmaq istəyirəm. Cemlə dedi ki, hə, mən də istəyirəm əslində. İki nə açıqma, nə satış eləyək. Cemlə dedi ki, case. Dedim ki, aaa, hə, sən dedin ki, getdik bunu uşaqlara danışmağa ki, bəs belə bir şey istəyirəm. Hə, hə, bizə gülürdü ya onda. Amma çox sağ olma dəstək oldu. Əsas da Turalı vurgulamaq istəyirəm. Tural bizə çox dəstək oldu. Çox sağ ol, Tural. Buradan salamlar. Bəziləri var idi ki, hələ də ağlınızdasız, bilirik. O qədər satış sərfəs var, siz də nə alacaqlar? Dedim ki, at tapaq. Neyse, mən də orada, sonra Turalla sonra da dayandım. Turalı deyirəm ki, məsələn, atağım, məsələn, qəfil amma ağlıma gəldi, çeyirim. Mən gəldim, sonra Cəmlə edim ki, Cəmlə belə adı üçün. Dekabrın biri səhifəni açdıq, başladıq post falan paylaşmağa. Haradasa 50 dənə keys bir ay ərzində. Getdi Cəmlə gilə, keyslərə sipariş verdi, nə oldu? Keyslər gəldi, gömrükdə qaldı. Yəni ki, heç məlumatımız yoxdur. Haqqətən, sıfır. Nə gömrük nədir, vergi nədir, yəni? Heç nə haqqında məlumatımız yoxdur və heç kəsdən də soruşmurduq ki, nədir? Çünki hamısını çox təcrübəsizdir, amma indi çox-çox təcrübəli. Yəni, bunların hamısını özümüz səhv edərək, amma heç vaxt, yəni, pes etməmişik. Ağız açıb heç vaxt soruşmamışıq ki, bəs bunu nətər olur da? Çox bir məbləğdə ziyana düşürdük, həqiqətən ziyana düşürdük və hətta əlimizdə pulda yoxdur, səbr edirsiniz. Dedik ki, okey, önəmli deyil, biz pulu verərik. Dedilər, yeri də qaytara bilərsiniz bu keyslərə. O keyslərin gözəlliyini gördük, ürəyimiz dözmədi. Dedik ki, yox, biz bunu götürmək istəyirik. Böyün açdırdım. Sonra gəldim, umaları götürdük, sonra müştərilərə çatdırdım. Yox, bir müddət sonra ümrüdə qalmasın deyə kargo ilə verək. Kargo ilə verdik, gəlməyə başladı. Bir həftə 75 dənə keys vurduq və hamısını Cəmlənin adına. Bu qaldı gömrük. Özləsi, o qədər bərbad bir kargo şirkəti ilə işləyirdik ki, bəli, tezdək kargo. İndi yaxşı ki də bağlanır. Cəmlə zəni vurdu, dedik ki, Səbinə çox bərbad bir xəbərim var, keyslər qalıb, bizdən pul istəyirlər. Dedim, nə qədər pul verək getsin də Cəmlə, nə? Dedi ki, Səbinə, 3000 manatdan çox pul istəyirlər. O qədər pis anlar idi, həqiqətən o vaxtda qayıtmaq istəmirəm. Qaldı gömrükdə olar. 75 dənə keys qaldı və müştərilərin pulunu atdı. Sonra mən Fransaya getdim, həmin vaxtı dayandırdıq. Həmin sonra gələndə yenidən sipariş verdim. Ondan sonra işlərimiz yola düşdü. Haradasa biz nə
Nə bilim, yanvar ayına qədər satışlarımız çox qəşəng getdi. Həftəyə 100 sipariş belə götürdüyümüz vaxtlar oldu. Çox yaxşı gedirdi. Nə qədər ziyanə getdiyimiz anlar olub, heç vaxt səhifəni bağlayaq düşüncəsinə girməmişəm. Məsələn, evdəkilər həmişə deyir, bağlayın artıq o səhifəni. Bəsdir, heç nə qazanmırsınız. Sırf pul qazanmaq məqsədindən başlamadığımız üçün davam etmişik. Yəni heç vaxt düşünməmişik ki, ay çox pul qazanaq, ay nə bilim yaxşı pulumuz olsun, nə bilim nəsə. Bu məqsəddən başlamadığımız üçün davam etmişik. Məsəl üçün bazara girən çox keys səhifəsi olur. Bir müddət işləri bağlayırlar, çünki malları gömrükdə qalandan sonra vergi və s. verməmək üçün artıq satışlarını dayandırırlar. Amma biz düz artıq 2 illik fəaliyyət göstəririk, çünki bizim üçün önəmli olan pul faktoru deyil. Bizim üçün önəmli olan burada qazandığımız təcrübədir. Məsəl üçün SMM təcrübəsi qazanırıq, satış üzrə təcrübə qazanırıq, müştəriləri anlayırıq. Bəziləri üçün kiçik bir şey olsa da, bu bizim üçün çox böyükdür. Çünki ilk demək olar ki, işimiz ilk pul qazanmağa başladığımız bir şeydir də. Ən çox satış eləyən və ən çox da izlənən səhifə, hal-hazırda case səhifələrindən, onlayn satış olan səhifələrindən bizim səhifəmizdir. Bizdə o qədər kopyalayanlar var, hal-hazırda belə var. Becimizə deyir, əksinə mən belə şeyləri sevirəm. Çünki kimsə sizi kopyalayırsa, mütləq ki, siz çox yaxşısınız. Nəsə belə, ümid edirik ki, sizin üçün maraqlı gəldi bu video. Ən azı məlumatlandı. Kiçik bir motivasiya bəlkə olar. Bəlkə sizin üçün siz də bəlkə səhifə atmaq istəyirsiniz. Qərarsızsınız da. Sonra isə tortumuzu yemək üçün bu restorana getdik. Atmaq üçün çox əziyyət çəkdim. Halbuki çox rahat yediyim üçün. Bu üstün mənim yadımdan çıxmışdı. Amma bu qəşəkdə sakin görürüm. Tövsiyə edirik, gəlin bu məkana. Çox qəşəkdir. İnteryeri, yeməkləri. Biz yeməklərə dadmamışıq. Amma hələ dadmamışıq. Nə zəqəs bu kim neydi o? Asiya salatı. Burada da burksettalar, biri humusludur, biri deyəsən salmonludur, biri isə verilmiş, biri də pomidorlu. Pomidorlu və pendirli. Amma indi ən dadlısı humusludur. Mən heç yeməmişəm bunlardan, cəmlərin xoşladığı humusluymuş. Çox dadlıdır, mən çox sevdim. Yeməmiş. Ye, nuş olsun. Ümid edirəm sizin üçün də maraqlı oldu. İzlədiyiniz üçün təşəkkür. Bura qədər gəlmişsinizsə maraqlı olur. Çox sağ olun izlədiyiniz üçün.